Hörmətli həkim tab izləyicilərim, mən nevroloq Süleymanova Sidiqə bugün sizinlə akupunktura haqda bölüşmək istərdim. Nədir akupunktura? Akupunktura alternativ müalicə metodu olub, refleksoterapiyanın bir növüdür. Əsası şərqdə qoyulsa da, şərq təbabəti hesab olunsa da, hal-hazırda dünyanın bir çox yerində istifadə olunur. Bu zaman xüsusi steril, bu formada olan steril incə iynələrlə bədəndəki bioloji aktiv nöqtələrə təsir göstərilir və müalicəvi effekt alınır. Şərq fəlsəfəsinə görə bu bioloji aktiv nöqtələr xaotik yerləşməmişdir və xüsusi meridianlar boyunca yerləşmişdir və bu meridianlar bir-biri ilə əlaqəlidir. Hər bir meridianda orqanizmdəki iç orqanlarımızla əlaqədardır və onların adları ilə adlandırılır. Yerinə görə də təsir edir. Məsələn, ürək meridianı əlin çeçələ barmağından 5-ci barmaqdan keçirsə, ağciyər meridianı əlin 1-ci barmağından keçir. Şərq fəlsəfəsində in-yan nəzəriyyəsi var ki, bu zaman onu başa düşürük ki, in-yan tərəflər bir-biri ilə daima balansda, tarazlıqda olmağa çalışır və bir-birini tamamlayır. Bunlar əksiliklər olsa da bir-birini tamamlayır və bu zaman orqanizm sağlam olur. Əgər bu tarazlıq, bu balans pozularsa, xəstəlik başlanır və akupunktura metodu ilə bu xəstəliklərə alternativ yoldan yanaşmaq mümkündür. Akupunktura ağrısız bir prosedurdur. Ona görə də uşaqlarda da istifadə edirik. Bədənə əlavə yad maddə yeridilmədiyindən, yəni dərman istifadə etmədiyimizdən allergik reaksiyalar gözlənilmir, əlavə təsirlər olmur. Müddəti 15 dəqiqədən 30 dəqiqədə qədər davam edir seansın və gündəlik, gün aşırı və yaxud da həftədə bir dəfə etmək olur bu proseduru. Akupunkturanın növləri müxtəlifdir. Deməli, korporal akupunktura bədəndə ətraflara və gövdəyə olunan iynə batırma müalicəsidir. Bundan başqa ayrı okuloterapiya var ki, bu zaman qulaq seybanına iynə batırmaqla müalicə edirik. Qulaq seybanı bioloji aktiv nöqtələrlə zəngindir. Digər tərəfdən skalp akupunkturası var, buna kraniopunktura da deyilir. Bu zaman iynələr baş nahiyəsinə yerləşdirilir və müalicəvi effekt alınır. Uşaq nevroloqu kimi deyə bilərəm ki, uşaqların sinir sisteminin bir çox xəstəliklərində vegetativ disfunksiyalar, birincili baş ağrılarından olan miqren və gərginliyi baş ağrıları, inkişaf ləngimələri, yuxu pozğunluqları, uşaq serebral iflici, spastik və süst parezlərdə istifadə edib nəticələr alırıq. Mövzu ilə bağlı hər hansı bir sualınız olarsa, şərh bölməsinə yaza bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm.